İnfeksiyon xəstəliklərinin yoluxma yolları müxtəlif cürdür. Təbii ki, bu xəstəliklərdən asılı olaraq ola bilər ki, hava damcı yolu ilə, alimentar, yəni qida vasitəsilə, parenteral qan vasitəsilə, vertikal ana bətnindən uşağa ötürülmə yolu ilə və digər yollarla. Dövrümüzdə ən çox yayılan COVID xəstəliyi bildiyiniz kimi bu hava damcı yolu ilə yoluxur və bəzi məqamlarda isə təbii ki, bildiyimiz kimi COVID özü sətirlərdə uzun müddət qalır və hər hansı bir təmas zamanı, məsələn, virusu hər hansı bir sətirdə təmas olarsa və biz əllərimizi gözün selikli qışasına vurarıqsa, bu zaman COVID ilə yoluxma baş verə bilər.